Salam əziz şagirdlər, xoş gəldiniz. Bu günləri biz Namazov səhifə 64-ün izahlarına baxırıq uşaqlar. 64-ün izahları 63-cü səhifədə olduğu kimi tapşırıqlardır. Yenə də fərqi tapın, 14-cü tapşırıq, 15-ci tapşırıq isə ixtisar etmək, ondan sonra isə fərqi tapmaq lazımdır də bu misallar çox olduğu üçün uşaqlar mən belə bir şey etməyə qərarına gəldim ki, 14-cü və 15-ci tapşırığı öncədən yazdım, həllləri ilə bərabər. Ona görə ki uşaqlar vaxtımızı çox aparır və videomuz saatlar sürür. Ona görə də ə, siz nə edirsiniz? Əlbəttə ki, 14-cü və 15-ci tapşırığı sərbəst özünüz yerinə yetirirsiniz. Çünki ə, 63-cü səhifənin izahını bir-bir mən orada hamısını izah etmişəm və eyni bu tapşırıqlardandır. Və o izahlara baxdıqdan sonra çevirirsiniz səhifə 64-ü və bu tapşırıqları yazırsınız. Yazıb bitirəndən sonra da mənim bu yazdıklarımla yoxlayırsınız. Hər hansı bir səhfiniz varsa, onu yazın, gedidin və mən onun təkrar izahını verim. Ə, baxın, 14-cü tapşırıq, fərqi tapın, eynisidir. Eynisidir uşaqlar, baxın. Hmm. Və 15-ci tapşırıqdır, elə eynisidir. 15-ci tapşırıqda da bizə deyirik ki, mümkün ixtisarlara edin, fərqi tapın. Ə, 15-ci tapşırığı hardasa yazmışdım bir dəqiqə uşaqlar. 15-ci tapşırıq. Mhm. Bu isə 15-ci tapşırıqdır uşaqlar. İxtisarlarımızı aparmışıq, ondan sonra isə fərqi tapmışıq. Bir daha təkrar edirəm. 14 və 15-ci tapşırıqlar geniş şəkildə izah edilib, səhifə 63-də, yəni bir öncək səhifədə. Ora baxın, izahlarla tanış olun. Ondan sonra isə 64-ə çevirib bu tapşırıqlara öncə öncə özünüz yazın, ondan sonra isə yoxlayın. Baxın uşaqlar, bu şəkildə. Mhm. Yəni bəs necə yoxlaya bilərsiz? Əgər deyirsizsə, videonu məsələn birinci yazım tapşırıqları, ondan sonra videonu durduraraq ə yazdıklarınızı yoxlaya bilərsiniz. Bu şəkildə. Amma 16-cı tapşırığa bir yerdə baxırıq. Düzdür, 16-cı tapşırığı da səhifə 63-də qeyd etmişəm 1-1. Eynisidir yenə də. Amma düşündüm ki, 16 -ta 16-cı tapşırığı izah lazımdır, çünki o biraz daha çətindir. 14 və 15-ə nisbətən. Ee, ona görə siz bunları yazandan sonra 16 16-ncı tapşırığa bir də baxarıq. Belə uşaqlar, yəqin ki, siz e, nə demək istədiyimi başa düşdüz. Bir də uşaqlar, bundan öncəki 63-cü səhifədə texniki bir səhv edib ən axırıncı məsələdə dəqiq xatırlamıram nədir amma mən sonradan baxanda baxdım ki ən axırıncı məsələdə nəsə bir texniki səhv olmalıdır. Artıq yəyin özünüz bilərsiz ki texniki səhvdir. Amma siz o səhfi düzəldərək ə, yəni düzgün variantını özünüz yaza bilərsiniz. ən axırıncı sual olmalıdı səhv etmirəmsə. Yəni belə hallar ola bilər uşaqlar çünki biz çox ə, bəzən ekrana m arxasında qalıb. İzahlar işləyir, çalışırıq və bəzən gözümüzdən nəsə yayına bilər. Belə uşaqlar. Bu deməli 15-ci tapşırıqı idi. 16-cı tapşırığa da bir daha baxaq. Mhm, <coughs> bu da 14-cü tapşırıq idi dediyimiz kimi. Bunu da necə işləyəcəksiniz? Öncə özünüz, sonra isə videonu durduraraq yoxlayın cavabları mütləq. Nə də sualınız olsa, videonun altında qeyd edin. Belə. Löfənə təmizləyək və 16-cı tapşırıqdan başlayaq. 16-cı tapşırığa baxaq uşaqlar. Qeyd edək ilk öncə 16-nı. Deməli hesablayın. E, nə verilib bizə? Kəsrlərimizi öncə yazırıq. 5 tam 6 da 5 çıxılsın 1 tam 3də 2 və 3 tam 7də 8. Birdə hansıdır uşaqlar? 3 tam 7də 8. 3 tam 7də 8. 5 tam 5/6-da 5-dən mən ilk öncə çıxmalıyam 1 tam 3/2-ni. 5 tamdan 1 tam çıxanda 4 tam, 6 ilə 3-ün əkobu 6, 6-nı 1-ə bölürük. 6-nı 6-ya bölürük 1, 6-nı 3-ə bölürük 2. 5-i 1-ə vururuq 5, çıxılsın 4, o da bərabərdir 4 tam 6/1. Deməli uşaqlar Sol hissəmiz etdi 4 tam 6 da 1. Sağ hissə isə 3 tam 7 da 2-dir. Əlbəttə ki, tamı böyük olan kəsir böyük hesab edilir. Bu biri idi, ikincini yazaq. Deməli bu 1. İkincini yazaq. 7 tam 8 da 5. Çıxılsın 2 tam 4 da 1. Digər tərəfdə isə 5 tam 3də 2 verilib. 7 tam 8də 5-dən çıxmaq lazımdır 2 tam 4də 1-i. 5 tam 8-lə 4-ün əkkobu 8-in özü 8-i 8-ə 1, 8-i 4-ə 2. 5-dən 2 çıxılsın, o da bərabərdir 5 tam 8də 3. Sol tərəf 5 tam 8də 3 elədi. Bir tərəfimiz 5 tam 8də 3-dür. Digər tərəfimizdə isə 5 tam 3/2-dir. E, uşaqlar, tamları eynidir. Deməli kəsrlərin e, kəsrlərin müqayisəsinə baxırıq. Gəlin ya sürəti ya məxrəci bərabərləşdirək. Sürəti bəra məxrəci bərabərləşdirək. 8-i 3-ə vuraram, edər 24. Bunun məxrəcini 24 etmək üçün 8-i 3-ə vurmalıyamsa, buranı da 3-ə vuracağam. 308-ə vuracamsa, bu hissəni də 8-ə vuracam. Yeni kəsrimiz. 8-i 3-ə vururam, 24, 3-ü 3-ə vururam, 9. Bu hissədə 8-i 3-ə vururam, 24, 2-ni 8-ə vurub 16. Əlbəttə ki, sürəti böyük olan kəsr böyükdür. Yəni 5 tam 5/3 kəsri böyük kəsir hesab olunur. Silək 2 yazaq. Deməli, kəsrləri müqayisə zamanı ya sürət eyni olmalıdır ya məxrəc. Əgər məxrəclər eyni olarsa, sürəti böyük olan kəsir böyükdür. Yox, əgər sürətlər eyni olursa, ə, məxrəci kiçik olan kəsir böyükdür, yəni tərsi nədir. 3-ə baxaq. A, 4 tam 4-də 1 və 8 tam 9-da 7 çıxılsın. 4 tam 6/1 8 tam 9/7- 4 tam 6/1 8-4=4 9 və 6-nin əkkobu 18. 18-9=2, 18-6=3, yəni 14-3 o da bərabərdir 4 tam 18/11. Bir tərəfimiz 4 tam 4/1-dir, digər tərəfimiz 4 tam 18/11-dir. 4 tam x-i eynidir deyə kəsr müqayisəsinə baxıram. 4 və 8-in əkkobunu tapıram, eyniləşdirmək üçün. Hər ikisini 36-ya gətirə bilərəm. Buranı 9-a vurmalıyam. Deməli buranı da 9-a vuracağam. 2-yə vurarsam, bu hissədə 2 vururam. 4 dəfə 9 = 36, 9-u 1-ə, 9 bu hissədə 18-i 2-yə 36 20 11-i də 2-yə 22. Əlbəttə ki, 36 22 kəsri böyük kəsir hesab edilir. Yəni bu hansı kəsri idi? Yəni 8 tam 9.7-dən çıxmaq lazımdı 4 tam 1/6. Onun hesablanması. Bu şəkildə yazdıq, keçək 4-ə. Mhm. 4-ə baxaq uşaqlar. Deməli belə. 3 tam 5də 2 və 7 tam 4də 3 çıxılsın 4 tam 2də 1. 7 tam 4də 3-dən çıxaram 4 tam 2də 1-i. 7-dən 4 3, əkobu 4, 4-ü 4-ə 1, 4-ü 2-yə 2. 3 çıxılsın 2, 3 tam 4də 1. Deməli bu hissəm elədir. 3 tam 4/1 sol tərəf 3 tam 5/2 sağ tərəf 3 tam 4/1. Hər iki tərəfin əkkobunu 20 edərəm. Yəni 5i 4-ə vurmalıyəm 20 etmək üçün, 2-ni də 4-ə vuracağam. 4-ü 5-ə vururamsa, sürəti də 5-ə vuracağam. Alınmış yeni kəsrlər 20, 2 dəfə 4, 8 bu hissədə. 4 dəfə 5 20, 1 dəfə 5 5 məxrəcləri eynidirsə sürəti böyük olan böyükdür. Yəni 3 tam 5də 2 belə Uşaqlar, bu arada videoların davamlı olması üçün videolarımızı bəyənməniz lazımdır. Bəyənmələrimiz çox az olur. Çox baxış olur, bəyənmələr az olur. Belə 5-ə baxaq burada beş 5 ardadır. 5-i tapaq. Mhm, 4 tanəsi qaldı belə. 5-inci kəsri yazaq.